Siz? Kickboxing. Döyüşün uşaqlar. Nizat, ayaqları soxun. Oba, əla, əla. Sürətə. Sakit olun uşaqlar, siz olun. Yaxınlaş. Zərbələr soxur. Əli, seriyalar bizim, Əli. Zərbələr 30'dur. Ayaqlarla, ay, hop. Əla, əla. Ayaqlar hanı ayaqlar, Nicat? Seriyalar vurmaq lazım. Əli, Nicat, seriyalar vurun. Hücumu qarşılığa, vaxtında əlinlə, ayağınla. Ayaqlarla vurun. Opa, ha. Əli, heç sənəmirsən, cavab qaytarmırsan, durursan onun qabağında, Əli, döyüşmürsən. Seriyalanan Əli, dəqiq zərbələr vur günə. Ayaqlarına nə ayaqların, bax elə. Nicat, zərbə bıraxma, Nicat. Yoxdur, döyüş getmir, Nicat. Ayaqlar, ayaqlar, Nicat. Zərbə, əla Əli, bax, bunu yaxşı vurdun. Tullanma, Nicat. Zərbə vur günə. Əli buran kimi ayaq vurmaq lazımdır. Stop. Kickboxing. Davam elə, döyüşü davam elə. Əli o cümlə udardaydı, maşallah Əli Terminatorda təsir eləmədi. Gir yaxına, Əli sən balacısan, yaxına girməlisən. Son saniyələr Əli. Stop. Görüşün. Əla. İkisiniz də yaxşı döyüşdünüz.